Bax ona cəmal. Zalim hakimiyə özü öz kefi ilə yaşayır, amma milləti qırır. Bu da onun evidir. Bu da leytinantın evidir. O birinə baxsın İlham Əliyev, görsün ki, bu xalqa aid olan sərvətləri yeyib dağıdıb qalamaqla onun heç də xeyri yaxşı düşünür və axırı yaxşı düşünür. Baxsın İlham Əliyev. Baxsın bu zalim məmurra. Müharibə veteranı olan baş leytinant Rəşad Səfərovun evidir. Bu da onun evidir. Bu da leytinantın evidir. O birinə baxsın İlham Əliyev, görsün ki, bu xalqa aid olan sərvətləri yeyib dağıdıb talamaqla onun heç də xeyri yaxşı bitməyəcək də, axırı yaxşı bitməyəcək. Baxsın İlham Əliyev. Baxsın bu zalim məmurlar, görsünlər. Hə, özü də bunu deyim ki, bu kəndin bələdiyyə nümayəndəsi var idi Rəhələ xanım. Bilmirəm, o müharibə vaxtı ki, ərzaqlar verilmişdi, onları bizə gətirib çıxartmadı. Bizim də müharibə vaxtında mən uşaqlarımı cəmaatın umuduna saxlamışam. Baxın, baxın, ay cəmaat. Baxın, görün ki, biz necə bir ümumən bu müharibənin şəhid ailələri və müharibə veteranının iştirakçıları, müharibə iştirakçıları ondan baş leytinant zabitlər necə bir şəraitdə yaşayırlar. Baxın, gördünüz də, görürsünüz. Hər an qəzalı vəziyyətdədir, bax, boyu beşik. Hələ bu dərd deyənə qalsın, 15 ildə də biz burada susuzuq. Suyumuz da gəlmir. Elə yoldaşım əlində su basıqları ilə, su qabları ilə su gətirirdi. İndi də evdə yoxdur, bir tikə çörəyinin dalıyıza gedib, öz də dükanlardan da elə nisiyə alıb yeri, nisiyə yığmışıq boynumuza, bilmirik kim verəcək onların pulunda, elə qazandığını da gətirəcək, nisiyə verəcək. Baxın, baxın ay cəmaat. Zalim hakimiyyə özü öz kefi ilə yaşayır, amma milləti qırılır.